Belə, zəpis başladı. Başlayaq ilk öncə sizin suallarınızdan. Baxa görək sual yazmışdım. Mövzumuz nə idi bu arada? Mən baxana qədər yadınıza salağ. Halogenlər. Halogenlər. Hə, xeyli sual var burada. Nəzəriyyəsini vermişdim yoxsa testlərini də vermişdim? Nəzəriyyəsini. Nəzəriyyəsini. Yəni Nəzəriyyəsin. söyləyirəm. Hə, tamam. On da baxaq görək burda ən birinci yazılan sual hardadır? 182 var, 181, 180. Bular nə bax yazdı? 29-u yazdılar. Biraz da geriyə gedək. 24-ü yazılanlar var. Üşə, məncav şurdan baxmalıyıq. 177-dən baxırıq da, düzmü? Tamam. Oksigenli turşuların Necə <coughs> deyək? Mən eləyəm. Hı -hı. Oksigenli turşuların sıra nömrəsi artdıqca güvətliliyi artır, ancaq davamlılığı azalır. Oksigensiz turşularda doğru, güvətliliyi artır və davamlıq azalır. Bəli, bu düz bir ifadədir. Səbəbi də belə izah edəcəyik. Məsəl üçün, ähm belə deyək də, periodic table of elements atomik, radiy. Belə bir şey axtarırıq. Baxın, burada dövri sistem cədvəlindən atom kütləsinə olan formullar verilib. Bunlardan birini hətta siz də tapıb özünüz üçün saxlaya bilərsiniz. Çoxdular, yəni məsələn mən buna baxacağam. Bu deyəsən keyfiyyəti də yaxşıdır. Gəlin baxaq buna. Bəli. Yaxşıdır, pis deyil. Burada bizim öyrəndiyimiz trendləri görə bilərik. Yəni yuxarıdan aşağı gəldikcə radius böyüyür. Soldan sağa yettikcə radius kiçilir, səbəbləri artıq öyrənmişik. Yəni niyə artır, niyə azalır, bunu bilirik. İndi gəl bir elə bir şey edək. Bax bu qrup elementlərimiz ki var, halogenlər, flor, xlor, brom, yod və astad. Bunların sadəcə hamısının bərirində bir hidrogen düşünək. Yəni ki, florun bərirində bir hidrogen, ə, xlorun bərirində bir hidrogen və s. Sizcə bunlardan hansı bəririndəki xloru daha möhkəm saxlayar? Elə soruşur, hidrogenin bəririndəki hidrogen daha möhkəm saxlayar. A, hə, bulardan hansı bölündəki hidrogeni daha möhkəm saxlaya uşaqlar? Flor, xlor, brom, yod yoxsa? Yox. Nor. Flor. Flor. Doğru. Flor diyenlər düz. Niyə? Çünki radiusu balacıdır, həm öz elektronlarına tam sahib çıxır, həm də ki bölündəki hidrogenə və dolayısı ilə onun elektronlarına bu şəkildə. Doğru. O zaman deməli, floru hidrogendən ayırmaq daha çətindir, nəyəinki, məsəl üçün bromu və ya yodu hidrogendən ayır bax. Bunun razısınızmı? Bəli doğru. Və davamlılığı artıq izah etmiş olduq. Deməli HF-in davamlılığı yüksəkdir, çünki flor hidrogendən ayırmaq çətindir və aşağı doğru getdikcə davamlıq azalır, çünki ə, ayrılma asanlaşır. Bunu bildik. İndi bir sual da verək. Bəs yaxşı, turşuluq xassəsi hidrogenin ayrılmasına görə təyin olunurdu, yoxsa ayrılmamasına görə? Ayrılmamasına. Nə var, düşünək cavab verək. Oxumuşuq, ayrılması. Doğru. Hidrojen ayrılmasına görə. Çünki hidrogenin proton şəklində ayrılması turşuların xüsusiyyətidir. Əgər bir maddə hidrogenini rahat proton kimi verə bilirsə, biz ona nə deyirdik? Turşu deyirdik, doğru mu? Tamam. Bunu bildik. Əla. E, o zaman deməli HF-in güvətliyi yüksək olar yoxsa HBr-un ya da HI-un güvətliyi? tez olaq biraz vaxt gedir. H HHF zəif olar. Çünki hidrogeni vermir axı. Biz bayaq nə dedik bəs? Dediniz ki, hidrogenin tez ayrılması yaxşı turşu deməkdir. Hidrogenin gec ayrılması pis turşu deməkdir. O zaman HHF hidrogenini gec ayırdığı üçün qüvvətli olsa da pis turşu olur. Başa düşdük? Bə. O zaman burada H bromanə deyə bilərsiz. Qüvvətli turşu yoxsa zəif turşu? Yox, nisbətən yaxşıdır. Bəli, buna nisbətən yaxşıdır. Bəs burada qrupu içərin yaxşı hansıdır? Tutuş olaraq? Floridik. Siz qulaq asız ümiyyətlə, yəni diqqətli olunar. Yod. Yoddur, doğru. Diqqətli olun, çünki dediyim şeyləri təcrübə etsəf qaytarırsınız, onu fikirlərin. Yoddur, bəli. Bəs yaxşı davamlılığına görə ən davamlısıdır? Flor. Florlu olan, bəli, HF, doğru. Yəni HF davamlıdır. H iod isə tamamsızdır. Amma H F zəyifdir, amma H iod nədir? Güvətlidir. Sual var? Müəllim, atom radiusunu görə seçilmir tamamlıq. Bəli. Bəli. Fluorun radiusu kiçik olur. Kiçik olanda o özünə çatmını nətin hidrogenə çatır ki? Yox, naborod. Özü kiçik olduğu üçün nüvə e, nəyin ki öz elektronlarına təsir edir, həm də rəxtəki elektronlara təsir edir. İndi burada bir də yodu düşündükdə, məsəl üçün yotta nüvə ilə xarici təbəqə arasındakı elektron, ə, xarici təbəqədəki elektron arasında 1 2 3 4 5-i saymayaq da. Məsələn 3 üç dənə 1 2 3 4 dənə deyək. 4-üncü özüdür. Yaxşı 3 deyək. 3 dənə də var, təbəqə var. Belə deyək. Və bu üç təbəqənin hər birinə nüvədən gələn çəkim qüvvəsini, yəni cazibə qüvvəsini inidir. Zəiflədir. Ona görə də nüvə nəyin ki qara atomlara, hətta öz elektronlarına belə tam şəkildə hükm edə bilmir. Məsələn, ondan necə gözləyə bilərsən ki, qaraqdakı hidrogenə də hükm eləsən? Sağ. Ay, gözəl. Sonrakı suala keçirəm, 177-ni bitirdiyimi hesab edirəm. Sual varmi yenə ondan bağlı? Hey. 178-ə demişiz ki, bəyim yazır. Deyir ki, a əmələ gətirdiyi turşunun güvətliyi artırılacaq. Hə, bunu dedik. Bunu izah elədik. Varmı buna aid sual? Güvətliyi artır yazmışam. Tam yazmamışam. Onun yarısını oraya yazdım. Bunun üçün elədim. Hə, sözə təşəkkür. A, molekulyar yod nədir? Sadəcə yod. Xeyr, sadəcə yod yox, yodun indeksi olan forması. Çünki yod tək yaşaya bilmir, valentliyi 1 olduğu üçün mütləq şəkildə kiməsə birləşib yaşamalıdır. O da özünə birləşir. Yəni yod 2 molekulyə əmələ gətirir. Necə ki H2 var və beləcə yaşayır. Biz də buna deyirik molekulyar yod. Aytdım? Atomar oksigenin fəaliyyəti nədir? Heç nə. Atomar oksigen çox pis uşaqdır, çox oyunbozan bir uşaqdır. Deməli bunun 2 dənə açıq valentliyi var. 2 dənə tək elektronu var deyə birləşməyə çalışır. Yəni özdə o qədər də gücdə elektron mənfiliyi var deyə, var ki, belə deyək, atomları yerindən qopardıb olardan birləşir. Yəni necə başa salım? Bir var ki, gedib boş atom tapıb ona birləşsən, bu yaxşı bir şeydir. Bir də var ki, hazırda birləşmiş atomu gedir, yerindən çıxardır, deyir ki, gəl onunla, yox məndən birləş və biz buna deyirik oksidləşdiricilik xüsusiyyəti. Yaxşımı? Yəni misal üçün hər hansı bir mühitə daxil olanda orada birləşmiş molekulları ən zəif yerlərindən qırır və o molekulan parçalarını özünə birləşdirir. Və bu molekulyar sorry atomar oksigenin fəaliyyətidir. Və bundan biz istifadə edirik ağartma işlərində. Çünki pigmentləri söküb dağıdır bu yolla. Məsələn bakteriyaların qlafunu, xarici qlafunu oksidləşdirdiyi üçün bakteriyaların həyat funksiyası pozulur, onlar ölürlər. Virusları da bu yolla məhv edirlər, amma hamsını yox. İndi orada bir şey var inzə məsələlər var. Biologiyamı usul bizim yox. Ya belə. Başa düşdüyüm fəaliyyət nədir? Elə. Bəy, ha, hə, buyur, buyur, sual. He, hə, sual yoxdur. Bəyimdən yenə bir sual gəlir. Deyir ki, xlor ə, zərərlidirsə niyə onun birləşməsə? İbax orada bu sualı belə belə izah edəydi. Xlorla xlor ionu, yəni xlor atomu na xlor ionu elə şey deyirlər. Məsəl üçün yazaq ki, atom Rc e ion. Məsəl burda şəkillər var. Baxın, <coughs> bura bir dənə fikir verək. Bu xlordur burada bir dənə biz bir dəqiqə dana belə ağlabatan məni buna axtaraq ki sağ çəndə kimdir kükürd. Rabular hə, ikisində kükürdülər. Bunu izah edə bilərik. Məsəl xlor deyil bu, kükürdür. Başqa bir misaldır. Ha. Hə, Bunu baxaq bir dərəcə. <coughs> Baxın birinci ilə ikinciyi müqayisə edək. İlk öncə, ilk öncə kükürdün təbiqəsində neçə elektron çatışır? burda 2 2 doğru ikisi çatışmır amma kükürt -2 yolunda artıq o çatışmazlıq aradan qalxıb düzdürmü o zaman bir atom kimi kükürt özü daha stabildi yəni biləcəksiz rahat yaşayan bir atomdur yoxsa kükürt 2 - kükürt -2 kükürt 2 - çünki təbəqə tamamlanıbdı artıq bunun bir marağı yoxdur yəni niyə təzə rabi təmli gətirib. Niyə gedib başqasının elektronunu əlindən alım ki? Başa düşdünüz, düzmü? Özünün bir növ necib qaz kimi aparır. Yəni bir də bu tərəfdəki acdı, belə deyək, bu tərəfdəki toxdur. Bu ac tox ancaq buna aid ola bilər də, çünki burada təbəqə də olmalıdır. Belə deyək. Hə, o zaman fikir verirsinizmi? İkisində kükürtdümü? Bəli. Amma birinin təbəqəsi dolub, birincik dolmayıb. Dolan özünü başqa cür aparır, dolmayan özünü başqa cür aparır. Yə buna görə də sənin o atom iyon fərqi dediyin şey meydana çıxır. Sual var? yox yox. Aha. İndi orada eyni məntiqlə də xlorda da belədir. Məsələn xlorda bir elektron çatmır. Onu alana qədər, yəni sən o atom xlor dediyin şey çox aqressiv bir şeydir. Yəni ki, gedib hamıyla e, mübarizəyə başlayır ki, mənə elektron verin. Amma o bir elektronu alıb yerinə qoyandan sonra xlor mənfi olandan sonra, yəni ion olandan sonra heç kim beza almır. Aydındır? Belə. Bu getdi, burada xlor zəhərlidir niyə? Onun birləşməsi onu dedik. <coughs> e, xlorid turşu su ilə hidrogen xloridin əsas fərqi. E, əslində bu bir neçə dərs əvvəl izah olunmuşdu, turşu əsaslarla bağlı bir xeyl əvvəl belə deyək. Turşu əsaslarla bağlı nəzəriyyələr videosunda biz buna toxunmuşduq. Orda nə demişdik? Demişdik ki, xlorid turşusu hidrogen xloridin suda məhluludur və ə, turşu əsas nəzəriyyələrindən biri bunun qaz halında turşu xassəsini izah eləy bilərdi. proton nəzəriyyəsi məsəl üçün. İzah eləy bilərdi. Amma digəri bunun qaz halında turşu xassəsini izah eləy bilmirdi. Ona görə də bizim bu nəzəriyyələrin hərisinə ehtiyacımız var idi. Dəslə nəzəriyyə sayı 4 idi. Nəsə oraları qarışdırmayın. İndi uzun sözün qısası Sizin orta məktəbdə öyrəndiyiniz arenius nəzəriyəsi, yəni suda məhlulda turşu olmaq nəzəriyəsi, hidrogen xlorid qaz halında turşu deyə bilmir. Çünki qaz halında su olmadan mən onun xassələrini izah edə bilmirəm da. Başa düşürsünüz? Amma o suya düşəndən sonra artıq suda məhlulna rahat turşu deyə bilərik. İndi sual verə bilərsiniz ki, qaz halında turşu deyilmi? Turşudur, bəli. Bu, məsələn, girdiyi reaksiyaları da var. Bəs sonra niyə turşu deyə bilmirik? Sizin öyrəndiyiniz nəzəriyə deyə bilər. Yəni Arrheniusun nəzəriyyəsi onu izah edə bilmir. Ona görə də onu başqa nəzəriyyə izah eləyir. Siz də onu hələ öyrənmirsiniz. Yəni fərqi odur ki, hidrogen xlorid xlorid turşusu dediyimiz o maddəni əmələ gətirmək üçün suda nə eyniməlidir? Həll olmalıdır. Sual var? Yox, yoxdur. Hə, belə bir də əlavə edim ki, orada qazlar, qazlar mayədə həll olarkən qatlıq çox artıba bilmir. Səlacı maksimum xlor turşusu bildiyim qədərilə 40%ə qədər qaldırma olur. Sonra hə məhlulə əlavə etdiyiniz HCl hidrogen xlorid başlayır məhluldan ayrılmağa. Yəni bunu da bir əlavə olaraq qeyd edirik. Təzyiq düşəndə də təbii ki, təzyiq altında vura bilərsiz. Yəni nə edirsiz artıq. Da o limit value yoxdur. Yəni o qədər də yox. Belə. Oksid qatı nədir? Nə? Hə, oksid qatı. Okay. Deməli, metallar korroziya uğrayanda, cəmlə, onların üstündən başlayır korroziya. Bizam buna oxşuyur. Heç kösə kartof atmısınız? Aranızda kösə kartof atan olub. Mhm. Soğanlı dilillərə bunu, Novruz adətlərimizdən biri də. Evdə o qədər şirniyyat var gətirib kartofu zəyləyirik ki, bəs iş bilmişiyiz özümüzə. Nəsə, bunu eləyəndə fikir verimizsiz ki, içib bişir, üstü yanır. Baxam bu mantiqi metallara tətbiq eləyəm. İçinə eşnolmur. Amma üstü baş verir neyə? Və ya oksidləşməyə. Və bu metalların oksid qatı dediyimiz bax o üstündə əmələ gətirdikləri nədir? Qatdır. Bu qeyr-metallarda formalaşa bilmir, çünki qeyr-metallar daha reaktiv olduqları üçün bunu də, daha dərinə daşıyırlar. Yəni çarə doğru. Məsələn aktiv metallarda da belədir. Onlarda bu qat olmur. Amma metal passiv olanda və həmin oksid təbəqəsi də sıx olanda Onun üstünə həmin təbəqə ilə əməli başdırıneyir, örtür belə. Sual varmı? Oksid qatı nədir? Xeyrim. Tamam. Natrium Mən bu sualı səhv etmişəm mən. Mən bu videonun altında məlim e, video biri yazmışdı ki, e, natrium e zəhər, zəhərlidirsə onun niyə görə naxlorla reaksiyası zəhərli deyil? Yəni <laughs> xlorla reaksiyası yox, xlorla reaksiyasının məhsulu Ondan mən burada izah elədim. Va burada bəyim sual vermişdi. Va burada xlor zəhərli dəsə niyə birləşməsi halı deyil? Görürsüz buraları. Tamam. Ha, hə, eyni sualdır. O da yenə deyirik. Birləşəndən sonra artıq atom halında olmur axı. Elektron qəbul edir və ya itirir keçirici halına. İonaldır. Yəni atomun ayrı xassəsi olur ionun ayrı. Ümumiyyətlə bunu müzakirə eləmək belə yersizdir niyə? Çünki biz atomun quruluşunu öyrənəndə demişdik ki, elementi element edir, yəni ona xassilərini verən əslində valent təbəqədir. Siz əgər valent təbəqəni dəyişirsizsə bir yolla, o zaman xassəni dəyişirsiz. Aydındır? Xüsusilə də kimyə baxsan. Mən. Mhm. A bunu bitirdiyonda 184-ə cavab verinmi? Keçək məncə onu. Qalmadı orada bir şey. Cümlə növbəti sualı asid astad elementinin yer Astatin niyəcək gələm miqdarlarını almaq mümkün olmayıb? Çünki bilirsiniz o, o radioaktivdir və siz onu almağa başlayandan etibarən o da bir yerdən parçalanır. Yəni parçalanır deyəndə yoxa çıxmır, sadəcə keçir başqa elementə də. Məsəl üçün astatin yarımparçalanma periodu deməli astat elementinin half life-ını tapaq da, deməli half life yox haqq of astatini. Astatın half life'ı 8 onda bir saat. Yani e, astat 8 onda bir saat sonra neye çevrilir? Bir tane zincire bakalım. Diye burada. Astat çevrilir. AT AT astatı tapın görüm. Diye burada. Astat çevrilir polonyuma. Polonyumda keçir quruğuşuna deyəsən. O arada yox, o qrupdur. Yox, ara keçid yoxdur. Asit ümiyyətlə 8 saatdan 1 dəri keçirəyə quruğuşuna. Ösür poloniuma. Ona görə də asitatı aldığımız an başlayır yavaş-yavaş poloniuma keçməyə. Və belə düşünməyin ki, 8 saatda biri keçir. O je mənim mövzum deyil. O fizika mövzusu. Orda yarım parçağıma bir yadı belədir ki, hər 1 kq-ın yarısı e, başqa elementə keçirsə siz ona deyirsiniz yarım parçalanma dövrü. Yəni misal üçün e, nə tə başa salaq bunu? Əlinizdə 1 kq massa varsa, ki, imkansız bir şeydir. 8 saat keçəndən sonra bu 1 kq olur yarım kq. Və növbətən 8 saat sonra bu olur 250 q və sonrası 8 saat sonra hər dəfə belə-belə e, azalaza azala gədir də. Və 8 saatda siz o qədər əsas təla bilmirsiniz axı. Yəni mə məsələn baxışınızda yəni aldığınızdan daha böyük sürətlə parçalanır. Ya da başqa elementə keçir. Nə demək istədiyim aydındır? Mənim. Yə, yəni onu gördükdə çəkə gələn miqdar mümkün deyil. Mənim niyə əlimizdə astaton 1 kq astaton olması mümkün deyil? Bax yenə dedim də bayaqki səbəbdən dedim. Təbiətdə yoxdur. Biz onu alırıq süni yolla. Alırıq, parçalanır, alırıq, parçalanır və heç vaxtən onu O qədər yəra bilmirsən də bir yerə. Fikir çatırmı? Şey Tam. <laughs> mhm, <laughs> yəni ona <yürü>. görə. <laughs> Nə üçün əvvəl halogen deyildi? Bu cümlə harda istifadə edilib görə görə. Bu cümlədə mənim xəbərim yoxdur, xeyr yoxdur. Bunu harda demişəm ki mən? Görə bu deyildi yəni. Nə hə. sonradan bu kəşf oldu. A, yeni elementlərin kəşfi, hə, o, biləsən necədir, elementləri durmadan biz kəşf edirik. Orda əvvəl işin məsələsi belə idi ki, ağır element axtarırdılar. Səbəblər çoxdu, yəni orinji biraz elmin fantastika tərəfinə gedir. Sadəcə qısa qona deyə bilərəm ki, bizə ağır element ona görə lazımdı ki, Sünni gravitatsiya hazırlayanda, təbii ki, bu təbii ki science fictiondur. Yəni bu mən eşitdiyimi deyirəm sizə. Sünni gravitatsiya hazırlamaq üçün, yəni Sünni gravitatsiya nədir? Məsələn, cismin kütləsi böyükdirsə, sən özünə çəkir də, belə deyək. Sən də kosmik gəmillərin üçün sünni gravitatsiya hazırlamaq istəyirsənsə, sənin şeylərin, yəni atomların çox ağır olmalıdır ki, onu təmin edə biləsən. Amma ağır elementlərin də bir problemi var ki, onlar tez parçalanırlar. Amel adamlarında belə bir xəyal var, ki, belə bir inanc var ki, bir vaxt gələcək elə bir element kəşf edəcək ki, o həm ağır olacaq, həm də stabil. Əlbəttə ki, bu absurddur indiki dövrdə, çünki element ağırlaşdıqca half-life-ı düşür. Yəni parçalan parçalanma dövrü düşür. Ya yəni, bu jest science fiction-dur, yenə yəni, də elmi bir daxili yoxdu bunun. Ya yəni, bir səbəb budur, buna görə təzə elementlər sinttez eləyirlər, elementlər bir-birinə baş-başa vura-vura təzə element yığmağa çalışırlar. İkinci səbəb də odur ki, bu daha real səbəbdir. Ölkələr istəyirlər ki, dövr sistem cədvəlinə bayraqları düşsün. Məsələn, Yaponiya axır ki, öz bayrağını sala bildi dövr sistem cədvəlinə. Biz hələ də bu məsələdə biraz soyuq və deyirəm ki, qalğanma olacaq. Yəni buna milyon dollarlarla pul xərcləyirlər adamlar. Yəni ki, dəhşət pul gedir də buna. Sərf dövlətin bayrağı dövr sistem cədvəlinə düşsün deyə. O da necə düşə bilər? Təzə element kəşf olunur və bu element dünyada qəbul olunur və beləcə o bayraqda cədvələ düşərdi. Yəni iki əsas səbəb var. Biri realdı, biri qeyri-realdı. Mən hər ikisini də dedim. Əm belə. Əvvəl yox idi, sonra gəldi, çünki sonra tapdıq onu. Başa düşürsən? Yəni elementləri baş-başa vura-vura onu tapdıq. Aydındı? Sual varma ona aid? Yoxdur. Yoxdur. Asıl qanları necə? Asıl qanları başa salmaq. Bunu hə, bu gün yazmışam, eyni var. Əbu, sən işlədin testlərdən gəlib. Hə, bildim, bildim. Hə, bu gün də var orda Olimpiada kitabçalarını alçıstı eləmişdi. Ah, ah, Hamsı işləyirdi, ordan bəz suallar gəlib. Asıl qanları başa salmaq deyək. Asıl qanlar nədir? Ümumiyyətlə Adından da göründüyü kimi asılıb qalan hissəciklər də ona görə də dar asılqanlardır. Nə dar asılıb qaldılar? Mən baxım belə deyim də sizə. O qədər çox kütlələri yoxdur ki, dibə çökələr. Başa düşürsünüz? O qədər çox yüngüldürlər ki, qarışıb gedərlər də məhlulun içində. Ona görə də qalırlar orada. Tarazlıq halında da belə deyək. Əgər gravitatsiyanı biraz artırmaq mümkün olsa, ki, sentrifuqla falan, onlar dibə çökürlər. Yox, məhlulu qızdirsanız və ya qarışdirsanız, bu zamanda məhlulun içində qalırlar. Yəni belə bir arada qalan hissəciklərdir. Məsəcən təbaşır tozu, belə bir hissəciklər misal ola bilər. Biz də bunlara deyirik ki, nə? Asılqanlar. Sual varamı var? Xeyr. Varsa deyə, yoxdursa keçək. Yoxdur ki. Aha. Orientasiya nədir? Orientasiya yönəlmə deməkdir. Yəni neyin səhərlə doğru yönlənməsi. Çünki ingilis dilindən oradan da latın dilinə gedir məncə. Daha baxa bilərik. Maraq deyil amma hər halda orientation, definition. Daha baxaq görək kökü hardan gəlir bunu. E, Burda göstərir, hə, məşğul işlənmə intensivliyini göstərir, ləkin Mənşəsi göstərilməyib. Nəsə yönlənmə demək idi. Kökül atından gəlməlidir məncə. Latın mənşəlidir. Orientasiyadır mənasında, yönlənmə demək. 19-cu əsrdən daha populyardı. Bilmirəm hansı dildən gəlib. A burda göstərir hə. Yox elə kökü ingilisdir bunun. Mən səhv eləmişəm. Əslində kökü ingilisdir. E, nəsə bizə də təxir yoxdur onun kökünün. Yəni ki, ingilis sözüdür. Orientasiya mənasında nə deməkdir? Yönlənmə deməkdir. Sonra e, piroliz nədir? Piroliz yüksək temperatur lejis parçalanma deməkdir. E, müxtəlif maddələrin vakum şəraitində, yəni vakumda, çünki oksigen olsa yanırlar. Vakum şəraitində çox, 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 çox yüksək temperatura qədər qızdırılmasında baş verən reaksiyalara deyirlər piroliz. Bəli, yəni orada belə o reaksiyalar baş verə bilər və normalda getməz dediyimiz reaksiyalar o piroliz zamanı baş verir. Yəni bu da piroliz zəncahı. Korroziya nədir? Korroziyada odur ki, metal məmulatlar paslanır. Məsələn, dəmir paslanır, belə deyək. Və digər bütün metallar da oksigenin təsirindən dağılırlar. Hamsı yox, hamsı yox, təbii ki, istisnalar var və bunu da ümumi addı korroziyadır. Gəl. Gəldik eştitraq Mənim, eee, pirolizdən korroziya kimyəvi xəssələr haqqında olur. Yəni bir element dəyişir. Təbii, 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 bəli. Ki, pirolizdə, korroziyada kimyəvi hadisədir. Korroziya zamanı metal onun oksidinə və ya hidroksidininə indi şəraitə görə çevrilir, tərkib dəyişir, belədir. Də. Piroliz isə adından göründüyü kimi reaksiyadır. Baqmayaq mən də dedim. Piroliz əməlli başdır reaksiyadır və burada hər şey dəyişir. Yəni Reaksiya necə olur? Pirolizdə oldu da. Yəni piroliz reaksiyasıdır. Prosta ki, çox yüksək temperaturda və vakumda gedən bir reaksiyadır. Aydındır? Məsələn, məsələn, piroliz edirlər ən çox köy şeyə, daş kömürə, neftə belə çətin reaksiyaya yerə biləcək də. Yəni çətin aparılabiləcək şeyləri reaksiyalar aparır. Sual var? Yoxdur, dedim. Tamam. Korezya'dan korunmak için de sinkler istifad edirlər. Ayrıca Korezya özü ayrı bir mövzudur. İndi bilmirəm biz sağlı olsun sonra gelip çatanda orada ayrıca bir videosu da var onun. E, çekmişim, koymuşum o vaxtı. Bu yıl ümumiyyətlə da yani bu yıl hakikaten alınmır çekme. Ama çok istedim ki bazı mövzuları çekeyim. Onun videosuna bakırsınız. Oradan əlavə suallar olsa şey edersiniz. Verersiniz bana. Var videosu. O siyahı da axtarsa stopa bilirsiniz. Hı -hı. Atomar oksigenin adı oksigendən nə eləfə? Adı mı yoxsa adi? Atom oksigen. Hə, belə deyə də atomar oksigen hazır birləşməyə hazır bir istəcəkdi. Atom halındadır və hara desəm birləşməyə hazırdır. Baqdanışdığımı. Amma oksigen molekulu hələ molekula halındadır. Yəni gərək sən o molekulu ayirasan ki, bir-birindən. Sonra onlar başlayarlar atomar oksigenin işini görməyə. Yəni bir növ atomar oksigenləri bir yerdə saxlayanda, birləşdirib saxlayanda bu olur molekulyar oksigen. Və bunu təzədən atomlara sökəndə əmələ gəlir atomar oksigen. Aydındır? Neylə fərqləndirir sualımı cavabisa buyurdu ki, xassəsinə və aktivliyinə görə bunu deyək, atomar oksigen kimyavi baxımdan molekulyar oksigendən çox-çox daha fəaldır. Hətta onlar arasında ən fəal odur. Ozon belə ortada qalır. Yəni atomar oksigendən molekulyar oksigendən arasında bir mövqe tutur ozon. Sual varsa buyurun yenə buna aid. Tamam. Yoxdur, gözəl. O zaman bitti bura. Varm əlavə şifahi sual falan? Varsa deyin. Var mı? Yoxdur. <laughs> Xeyr məndə yoxdur. O zaman buranı bağlayaq. <laughs> Bunları da bircə bağlayaq. Qıçırıram. İndi buyurun, əlavə sualınız halogenlər ilə bağlı varmı? Bu arada halogenlərdə reaksiyaları öyrənməlisiz. Yəni vacibdir. Niyə? Çünki başqa çarayınız yoxdur. <laughs> Testlərdə düşəcək və yazmalısınız. Valla bilirəm, yəni sizi anlıyıram əslində. Çox reaksiya var. Zəngindir reaksiya ilə, amma rahat olar o belə ki, bayaq dediyim kimi reaksiyaları işlədikcə görün. Yəni düzdür, eləməyə imkanınız yoxdur. Amma ən azından o reaksiyanın bir videosunu falan tapıb baxın. Elə daha tez və rahat yaddınızda qalacaq. Belə. Zapsa ehtiyac varımı, yoxsa saxlayım? Ev tapşırığı verəcəm, onu da qrupa atacam. Oradan baxa bilərsiniz eləinki. Zapsa düşmənizi istədi, düşməyin istədiyiniz bir şey varmı, yoxsa? Yaxşı, saxlayıram onu.